Donbasda ağır döyüşlər gedir. Rusiya qüvvələrinin hücumları nəticəsində ciddi zərər görmüş enerji infrastrukturunun tam bərpa olunmaması səbəbindən 9 milyona yaxın insan işıqsız qalıb. Bu barədə Ukrayna prezidenti Volodimir Zelenski məlumat verib. O, əhalini həyəcan siqnalı eşidərkən diqqətli olmağa çağırıb. Ukraynanın Xarici İşlər Naziri Dmytro Kuleba isə müharibənin il dönümündə sülh samiti keçirmək istədiklərini deyib. Rusiyanın toplantıya dəvət olunub-olunmamasına gəlincə o bildirib ki, Rusiya bundan əvvəl hərbi cinayətlərə görə tribunal qarşısında cavab verməlidir. Bu arada Ukrayna Xarici İşlər Nazirliyi BMT-yə, üzv ölkələrə Rusiyanı qurumun Təhlükəsizlik Şurasının daimi üzvlüyündən çıxarmaqla bağlı rəsmi müraciət edib.